Ay sağ olun Ayzaur, ama bu şehirdenin parodyasında o Ayzaur'dur. Alkışlar Ayzaur programı. Gel yer kuattan kalım, yeri. He bu gün urzu bereketlerine başlanıyor. Sen kadın kalarım. Bak eti yeğilir. Sonra baş eleyek kelle paça olur. Yunu işlenir. Eğ altına kaşe papak dikilir. Hele yadıma gelir kette uşak vakti. Onun gığından sevdiğimiz kıza muncuksat düzeldirdik bile. Gel. Tebiyeti götür. Aysu. Aha, başlayabilir ha? Tamam. Salam, hoş geldiniz sizi aziz televizyon tamaşaçıları. Ayzar verilişinde. Ayzar verilişi Gaziantep'tedir. Ve bugün de Azerbaycan'ın uçgar bir kendindeyim ve orada bir aksakalla söhbet aparacağım. Bildiğiniz gibi ben her defa öz verilişimde öz konağımı alçaldıram ki görsensin ki ben ondan ağıllıyım. Böylelikle ben yakınlaşırım bak buradaki bir aksakala. Ay aksakal! Aksakal! Aksakal diyesen hem de kârdı bu tupoy. Aksakal! Ay! Ana! Ne andırırsan he? He bana ne var ne? He söndür o ışığı. Çek. Ne bağırsan he? Şehirde öyle dağ yeri. Sesim gitti, kendi gitti buradan. Bu yaşında kâr olmalıydı. Davay! Ay! Davay bunu da yıkıştı, davay! Davay! Ne dur çattı? Aksakal, çekiliş yaparmalıyız. Biz maaş almalıyım ben. Ben öz başına gelmemişim bu kende. Belli şekil bir iki sual verip çıkıp geliriydi ha biz. Bu da hörmetsizliydi. Yaşı, git ama bir de gel adam kim geldi. Yani neler lazım değil gel. Ben de hazır aşım. Biz nece geldik? Başla. Selam ay Aksakal! Bırak gel. Bırak gel. Sen benim yüzümde tük görsen, ah tük görsen benim yüzümde. Yok. Ben yeme aksakal değilsin. Bu montaj el yani. Selam ay dayı! Bırak gel. Korkma vurmuram, bırak gel. Senin anan benim bacımdı. Yok. Derken ben senin ananın kardeşiyim. Ay? Yok. Ben yem aday değilsen? Cehennem olur bize gel. Ay Allah, ben bu çobana ne diyeyim he? Ay sağ ol. Dala koy. Burası. Yok canım, vurmayacağım. Buraya gel. Malades. Hayatta her şeyi öz adından demek lazım. Aksakala aksakal, müellime müellim, çobana çoban. Tamam değil mi? Çoban. Evet. Başlayabilirim. Hazırsan başla. Selam ay çoban. Hazara bakırsan mı? Yok ha, bizim heyetten ancak kefez görseni. Ne kışkırsan ya, kar var mı? Adam kim yavaş yavaş danış söhbetimizi eliyor. Sen ben efirde görmemişsin, ben böyle danışıram da efirde. Sen gör vaktim. Burada bu yakınlıkta antinle görsen güzel. Tanımır sen beni. Söhbetin ile. Derim Hazar'a bakırsan mı? He dedim yok da ona bakmıram. Bizden kepez görsen. Ay çoban. Nece baş koynum var? Cemisi. Ben de başladım bunun kimi danışmak iyi. 20. 20 baş. 20 sürü heresinde 500 koyun. Maşallah maşallah. Derim ben siz tamaşaçılar bunun pulunu yığıp yığıştırmak olmaz ha. Gözün boynun kuyruğuna. Ay çoban. Me. Çoban. Kuyruğunuzu kaşıyın gözleriniz.
çoban. Eşdirəm. Deyirəm, bax bu... Yaylaqda tək oturmuşsan. Qorxmursan ki, canavarlar gələr səni haça-paça eləyər. Valla, burada canavar zədi yoxdur. Canavarlar gəlirlər, sən açan. Mən bu qoyunları Bakıya satmağa aparanda. Elə ki, Vasmoyun qapısından bazarda. Bu qaz elinlə içəri girirsən, onunla bir də görürsən ki, 20 dənə canavar birdən gəldi. Hərəsinin də cibində bir dənə vəsiqə. Hərəsinin ağzında bir şaqqa, bir şaqqa çıxır qaçır. Bax, həmən o canavarlarla nə qoyuniti bacarır, nə çoban, nə də çoban. Mən o mənada demirəm, bəs bu kətdə, kətdə canavar hücum eləyəndə nə edirsən, Məndə yaxşı qoyuniti var. Daha o pikines, mikines, çav-çav, mamma belə yox, Qoyuniti, sana qoyuniti deyirəm ağzımda, işləyirsən? Çox sağ ol, mərifətlə. Yox. Onun mantığı yox. Sana deyirəm, mən deyirəm ki, qapıl. Ay çoban! Nə? Bax, sən mənə kişi kimi de görüm. Bu saat bu çomağı təpəngdə urqulov geləyəcəm, ha. Söz məsəlin kimi demə. Söz məsəlin deyirəm. Yəni düzün. Düzün de görüm. Bax, belə bir şayə yazır ki, bu dağ adamları bir oturma bir qoyun yiyirlər. Üstündən də bir yarım stəkan bulaq suyu içirlər, fço. Gəyrəndə də ağzımızdan yaloy çıxır, elə. Onu bilmir. Oturur ki, bir şəhərdə ağlınıza gələn danışırsınız. Bir qoyun nədir, bir... Bax, mən olmayıb, sən ol. Gedək, sana yaxşı qoyun ətindən buğlama, xaşlama, sonra cızbızını, sonra... Nə bilim, orada bastırmasın. Bəh. Çalaf vur. Nə bilim, sadiçizə qızartmaz ad verim. Ver. Üstündən də bir yox, yarım istəkən bulaq suyu verim. Ver. Nə olar? Onda tez acaram da. Sənin təpən qəçir. Canın üçün dərələrdə qalarsan. Mənim dərələrdə nə işim var? Haradan tapacam sana burada apteki, imodiumu, tetrasiklini haradan tapacam? Canın üçün elə başını qaldırasan ki, Başa düşdü. Yox, bulaq suyu çək. Ay çoban! Niyə qışqırırsan, qəyət? Sən Allah yavaşlanış. Qurban olun, belə yazılmalı da mən nəyiniyim? Yaxşı. Bir də. Ay çoban! Deyiləm bax! Həyatdan kəndirdiniz, kəndir cəmaatına baxıram. Uzun ömürlüyün səbəbi nədir? Nətər olur, belə cavan qalırsınız. Çoban qarşısında ki, mənə gəldi ki, mən qoca zat görsən, nə? Yox, Heç mən bilirsən, neçə yaşım var? Neçə yaşım var? Mənim düz 80 yaşım var. Yaxşı, yekə kişisən. Atamın canı üçün 80 yaşım var. Kimi? Atamın canı? Atam da sağdır. Atam da sağdır, hələ babam da sağdır. Yaxşı! Allah haqqı, atamın deməli 100 yaş var, babamın da 25. Dolamsan məni. Babam bir kuruk gedib sana spidometr fırlatmış. Yüz yirmi. Çoban, deyirəm bu evliliyin haqqında biraz danış da. Evlisən axı. Evliyəm. Amma hələ mənim elə yaşlı. Nətər olub da, nətər olub belə. Nətər yəni, nətər. Nətər olub da? Nətər. Nətər. Hamı da nətər bizdə deyilə. Nətər. Sən qadın orada bələn? Ay, Zaur! Zaur. Yox. Vay, Zaur! Bunu əsb görüm. O, Türkiyədə də var, 3 bucaq kanalında. Onun da adı Zaur səfirə biraz. 3 bucaq kanalı nədir? Var. Var. Onu bir iki dəfə şəhərə zat satmağa aparanda görmüşəm. Bu... Zad nədir? Qoyun çatmağa aparanda. Hə. Əlimdə kamera küçədə gecəcək. İstədim, düşüm təpəsində bir urqulov geləyim buraya. Qardaş, onu görəndə... Denən ki... Mən evdə oturub niyə görməliyəm ki, hansı müğənni alt, hansı alt paltarı giyinir? Gedib şuna verir, köşür, yerə köşür, bütün kürtük maykanızdan köşürür,
Gedirsən özündən danışmış söhbət edir. Əminim vallahi, mənim işim deyil aslında, mən onu nətər deyim. Görsən özün deyərsən de ona. Sonra şəhəri gəlsin əməli başlı. Sarımsaq. Şəhəri deyirəm gəlsin əməli başlı. Sarımsaq. Şəhəri gəlsin, sarımsaq nədir? Sarımsaq yiyəndə ağzına saqqız at. Burnum büzüşdü, sağım. Benim kurdum var lan. Ne geçiyor? Söndürüyorum. Sualım da geçiyor. Söndürüyorum. Yaşı da her sende. Baş oğlum, bak bizde... Adımı savaşırsan ha? He, yok adını bilirim. Ne de adı? Zavur. Oy Zavur! Sen öyle de bile çağırırlar. Ya. Öyle bile Zavur deyirler. Onun sende ahli yok da çoban, bəsdir. He. He. Çeksen. Sualı ver de. Demeli biz de burada ağaç meyve getiren de ona getirin? Meyve. Meyve de ha. He. Ona deyirler bar. Hı. Baş oğlum bəs bu şəhərə gəzəndə divarlarda oxumuşam bar. Bu nə deməkdir? Ha, bunu bilmək istəyirsən. Bax, belə götürək də. Bar sizin dildə desək bir fermadır. İçində işıqlar yanıb sönür. Quzular da oynaşır ki, bu niyə? Qoşların qoşlarına gəlsin. Olmaz. Hə. Oho. Bir də görsən ki, bir dənə quzu üstə iki dənə qoç dalaşır. Niyə? Dalaşır da indi. Hə. Həmin o yanıb sönən fermada. Aha. Bu vaxt canavarlar hücum eləyirlər. Bu qoşları qolqıç elib aparırlar qoratdırlar. Fermaya, kolxoza. Oh. Bunların qəşəb buynuzlarını kəsirlər. Eləyirlər çəpiş, göndərlər abi. Allah sağ ol. Hələ bir də görsən ki, bir dənə öküz oturub quzuya elə baxır, elə baxır, elə baxır, elə bu saat əriyəcək. Quzu da qaranlıqda quzudur ya. İşığa çıxanda qısır inəyə oxşuyur. Yox, amma biz də elə deyirik. Biz də deməli qoç qoyuna baxır, öküz inəyə baxır. Quzular deyil oynaşırlar. Yox, bizdə tərsinədir. Bizdə qoç inəyə baxır, öküz qoyuna baxır, çəpiş xoruza baxır. Hələ axşam vaxtı bir də görsən, iki dənə dana bir-birinə baxırlar. Allah sağ olsun. Oo. Yaxşı, bunların bu örüş zad, yemək, yemək yeri zad. Var, var. Türkiyə, Dubai, bədəbəd ayağına nabrana gedirlər. Onlara deyən lazımdır. Ay, qanmazlar. Gül kimi hava var burada. Kislorod. Gəlin burada istirahat edin. Kislorod yox, oksigen. Oksigen. Hələ burada çək, al, çək. Dağlardan təmiz H2O axır. Sizi kimi xlor qatmırıq biz suya. Yeməyə də natri xlor zat vurmuruq. Hamısı zavodskoy üstündən. Amma hələ Argentin mədənləri də var. Amma Bakıya, o Biləcəri tərəfdən Bakıya baxanda yuxarıdan. Şu anın qüçü Bakı zadı oxşuyur. Mendili evin cədvəlini oxşuyur. Allah Allah. Kesin. Saxla, söndür onu. Sən bura gəl görürsün. Sözüm yoxdur da. Sən, mən şəhərə gələndə məni həmən o barlara hapara bilərsən. Dədəm tanım. Eşdəm yaşım var ya. Yandır, yandır, verişib daraq. Çoban, halal olsun sənə. Sağ ol. Mən bilməzdim ki, çobanlar belə ağıllı olurlar. Bugün, əziz tamaşaçılar, ay zar verilişində bir çoban bir alimdən müsahibə aldı. Çox sağ olun. Söndür, söndür, mələdini gedək, qəşək yiyək. Yox, bizim yolumuzdan. Mən su içməyəcəm.